Bir daha sabahınız xeyirli olsun. Xoş gördük hər birinizi. Bəli, sırada bir-birinə maraqlı müzakirələrimiz olacaq. Gənclərin sahibkarlıq fəaliyyətinin inkişafı və bu sahədə atılan mühüm addımlardan danışacaq. Studiyamızın qonaqları ilə qonaqlarımız kimlərdir? Odlar Yurdu Gənclər İctimai Birliyinin sədri Nigar Ələskərova. Xoş gəlmisiniz. Xoş gördük. Və həmin birliyin baş katibi Ruslan Vəliyev bizimlədir. Xoş gəlmisiniz. Xoş gördük. Nigar xanım, elə sizdən başlayaq. Gənclərin sahibkarlığa cəlb olunması nə üçün vacibdir? İlk öncə təşəkkür edirəm dəvətiniz üçün. Ümumiyyətcə, sahibkarlıq bütün inkişaf etmiş ölkələrdə və inkişaf etməkdə olan ölkələrdə çox mühüm bir sahədir, hansı ki dövlətin iqtisadi gücünə çox ciddi təsir göstərir. Bu baxımdan Azərbaycanda da son dövrlərdə kifayət qədər sahibkarlığın inkişaf etdirilməsi üçün təşəbbüslər, layihələr, islahatlar həyata keçirilir. Cənab Prezidentin bununla bağlı müxtəlif sərəncamları var, bilirsiniz, hətta kiçik və orta biznesin inkişafı agentliyi də təsis olundu və s. Yəni, bütün bunlar ölkədə sahibkarlığın inkişafına töhfə vermək məqsədi daşıyır. O cümlədən də əlbəttə gələcəyimiz olan gənclər də bu hərəkatdan, bu tendensiyadan kənarda tutmaq qeyri-mümkündür və gənclərin də sahibkarlıq fəaliyyəti ilə məşğul olması istər onların məşğulluq probleminə, istər yaşadığı regionda işsizlik probleminin həllinə töhfəsində çox ciddi rol oynayır. Və təbii ki, müasir gənclər, dünyada belə bir tendensiya var ki, startapçılar var və s. Onlar öz təşəbbüslərini, ideyalarını həyata keçirilir. Azərbaycan gəncliyində də bu təşəbbüs, bu istə hiss olunur və çox sevindiricidir ki, bugün onlar da sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq, öz işlərinin sahibi olmaq və özləri ilə bərabər başqa insanların da həyatına yaxşı mənada təsir etmək istəyindədirlər və buna görə də bu sahənin inkişafı, xüsusilə gənclər arasında təşviq olunması çox mühüm məsələdir. Bəs layihələr hazırlanarkən gənclərin maraq dairəsi nəzərə alınır mı? Əlbəttə ki, nəzərə alınır. Birincisi, dövlət tərəfindən həyata keçirilən proqramlar var. Hal-hazırda icra olunan dövlət proqramında müvafiq bəndləri var. Onlardan biri də məhz gənclər arasında sahibkarlıq fəaliyyətinin təşviq olunmasıdır. Və biz də Gənclər Birliyi olaraq ölkədə həyata keçirilən gənclər siyasətinə töhfə verməyə çalışan bir qurumuq və bir borcumuz da budur. O baxımdan biz təbii ki, layihələri hazırlayarkən dövlət proqramına, strateji proqrama uyğunlaşmağa çalışırıq və oradakı müvafiq maddələri əsas götürürük. Eyni zamanda Ruslan bəyin rəhbərliyi ilə Gəncə şəhərində biz noyabr ayında sorğu keçirdik və biz bilmək istədik ki, lokal səviyyədə gənclər nə istəyir? Ümumi mənzərə bir başqa, Gəncə gəncləri nə istəyir? Və təbii ki, müxtəlif cavablarımız var suallarımıza uyğun və sahibkarlığın inkişaf etməsi, öz biznesimi necə qura bilərəm bu sahədə öyrənmək istəyi gənclərdə çox idi və biz də təbii ki, bunu əsas götürdük. Və eyni zamanda xüsusi vurğulamalıyam ki, Odlar Yurdu Təşkilatının 5 indiyə kimi 6 il müddətində əsas 5 fəaliyyət istiqamətində, yəni fəaliyyət istiqaməti var idi. Bu, könüllülüydü, aktiv vətəndaşlıq, vətənpərvərlik, ətraf mühiti mühafizəsi və eyni zamanda beynəlxalq əməkdaşlıq var idi bunun içərisində ki, biz çox ciddi şəkildə çalışırıq beynəlxalq əməkdaşlığı quraq və 2019-2021-ci illərdə də yeni strateji planımıza uyğun olaraq bir az prioritetlərimizdə dəyişiklik var və biz sahibkarlığın gənclər arasında, xüsusilə region gənclər arasında təşviq olunmasını əsas istiqamətlərdən biri kimi götürmüşük. Könüllülük, aktiv vətəndaşlıq və beynəlxalq əməkdaşlıq da yerində qalır. Nigar xanım, az əvvəl qeyd elədiniz ki, sorğu keçirildi. Maraqlı da həmin sorğuda iştirak edən gənclərdən hansı nəticəyə qənaətə gəldiniz? Yəni, hansı sahədə sahibkarlıq fəaliyyətində onlar daha maraqlıdırlar? Düzünü desək, bizim sorğuda konkret belə bir sual yox idi ki, mövzu sahə olaraq hansı sahə olsun. Amma ümumilikdə fəaliyyət, məşğuliyyət, özünü gələcəkdə harada görür sualları var idi və bu sualların cavabında öz işimi qurmaq, biznesmen olmaq, biznes lideri olmaq belə bir istəklər var idi və ümumi nəticədə bu istək ikinci yerdə dayanırdı. Və təbii ki, bu bizim üçün ciddi göstəricidir. Bu da elə sizə stimul oldu ki, layihələri planlaşdırasınız, həyata keçirəsiniz. Region gənclərinin birinci sahibkarlıq forumu 15-16 fevral tarixində həyata keçiriləcək. Bu forum keçiriləcəyi müddətə qədər hansı işləri gördür? Ruslan Bey, məlumat versə, yaxşı olar.
Dəvətiniz üçün mən də təşəkkür edirəm sizə. Deməli, Nigar xanım da qeyd etdiyi kimi, bizim hal-hazırda Odlay Dükan Seçmayı Birliyi olaraq bu il əsas ki, prioritet istiqamətdə könüllülər işdir və sahibkarlıqdır. Məhz sahibkarlıqla bağlı da biz Azərbaycan Respublikası Gənclər Fondunun həyata keçirdiyi belə qrant müsabiqədə qalib olduq. Bizim layihəmiz qalib oldu və layihəmiz sizin də qeyd etdiyiniz kimi region gənclərinin birinci sahibkarlığı forumudur. Biz bu forum çərçivəsində məhz biznesmenlər gələcək, müəyyən sahibkarlar gələcəkdir. Onlar gənclərlə bir yerdə təlimlər keçəcəkdir və bu təlimlərdən sonra mən inanıram ki, gənclərimiz bundan maksimum yararlanacaq, maksimum istifadə edəcək və onlar gələcəkdə öz karyeralarını qurmaq üçün və özləri biznesmenlər, biznes liderlər olmaq üçün formalaşacaqdır. Bundan əlavə demək istəyərdim ki, bayaq Nigar xanım da qeyd etdi, biz şəhərdə sorğu keçirdik və sorğu nəticəsində artıq gənclərdə onların istəklərini həmin sorğuda belə əks etdirdilər və gənclərin həqiqətən əksəriyyətinin istəyi məhz onlarda gələcəkdə öz bizneslərini qurmaq, məhz biznesmen olmaq bunlar idi. Çünki könüllülük əsas prinsiplərdəndir, düzdür, onlar könüllü şəkildə fəaliyyət göstərir, amma istər-istəməz könüllülük də bir yerə qədər gəlir. Məhz bundan sonra onlar müəyyən mənfəətlər güdürlər, müəyyən gəlirlər istəyirlər və bu gəlirlərin isə əsası məhz sahibkarlıqdır, onların öz biznes ideyalarını həyata keçirmələridir ki, biz də Odlay Ülgən Sesmai Birliyi olaraq bunu nəzərə aldıq və bunu belə deyək də prioritet istiqamət götürərək və region gənclərinin sahibkarlıq forumunu keçirəcəyik. İnşallah 15-16 fevral tarixlərində artıq forma start veriləcəkdir, 2 gün müddətində təlimlər keçiriləcəkdir. Bundan əvvəl biz qeydiyyat belədiyyə prosesinə başladıq və hal-hazırda qeydiyyatdan artıq 250-yə nəfər, 250-yə yaxın gənc keçibdir. Biz o gənclərlə bir yerdə müsahibə mərhələsi keçirəcəyik, 2 gün müddətində müsahibə mərhələsi olacaqdır və müsahibə mərhələsindən uğurla keçmiş gənclər artıq forum iştirakçısı adını qazanacaqlar və onlar forumda iştirak edəcəklər. Burada müsahibədən keçmək mərhələsi dediniz. Yəni hansı kriteriyalara uyğun olanlar belə deyim, müsahibədən keçəcəklər? Bəli, burada adından da göründüyü kimi layihənin region gənclərinin sahibkarlıq forumudur. Əsas kriteriyalar isə onların belə deyək, məşğul olmaq istədiyi sahələrdir və onların ixtisasına fikir veriləcəkdir. Burada necə olacaqdır? Gənclər var ki, həqiqətən müəyyən layihələrdə sırf onların əsas belə deyək, oradan gəlir kimi götürmək istədiyi layihədə olan müəyyən hədiyyələrdir, müəyyən sertifikatlardır və belə deyək də layihənin prosesi, layihə gedişatıdır ki, ancaq bəzi gənclərimiz var ki, həqiqətən o layihədə maksimum yararlanmaq istəyəcəklər. Onlar öz ideyalarını, təkliflərini məsəl həmin sahibkarlara, biznesmenlərə, belə deyək, təlimçilərə verəcəklər və onlar özlərinə donor tapmaq üçün müəyyən belə deyək, həmin öz ideyalarını formalaşdırmaq üçün istifadə edəcəklər və bunları biz əsas götürərək həmin gənclərin məhz müsahibə mərhələsində bu unsurları belə deyək də qabağa çəkəcəyik və həmin belə deyək fikirlə gələn gənclər artıq bizim müsahibə mərhələsində uğurla keçəcəklər və inşallah forum iştirakçısı olacaqlar. Deməli, seçim mərhələsində adından göründüyü kimi xüsusi önəm veriləcək region gənclərinə. Çünki paytaxtda yaşayan gənclər və yaxud orada təhsil alan gənclərin imkanları daha genişdir və onlar daha sıx-sıx bu kimi layihələrə qatıla bilirlər. Birinci mərhələdə əlbəttə ki, yəni birinci məqam onların region gənci, xüsusilə kəndlərdə, rayonlarda yaşayan gənclərin olması məsələsi önəmi daşıyır. İkinci məsələ təşəbbüs məsələsidir. Gənc foruma niyə qatılmaq istəyir? Yəni, biz zaten onlayn müraciətdə bu sualı qeyd etmişik, ancaq biz üzbəyüz də bu sualı verəcəyik və onların sizə qədər səmimi olduğunu müəyyən eləməyə çalışacaq. Çünki danılmazdır ki, bir qrup gənclər var ki, onlar üçün heç bir fərqi yoxdur məzmun nədir. Tədbirdir, gedim iştirak edin. Biz çalışacaq ki, mümkün qədər bu təhlükədən belə deyək də, sovuşaq və bizə lazımdır o gənclər ki, onlar doğrudan da sahibkar olmaq istəyirlər. Onlar doğrudan da forumdan sözün əsl mənasında faydalana biləcək gəncləri seçməyə çalışacaq. Yəni, bu çox önəmli meyardır. Eyni zamanda 2 gün forumda davamlı iştirak etmək, sonunda qiymətləndirmələrdə və s. fəal olan gənclərə üstünlük verəcək. Bəs könüllüləri cəlb etmək üçün hansı işləri görürsünüz, Ruslan? Biz könüllüləri cəlb etmək üçün məhz ilk öncə qeydiyyat prosesinə başladıq. Artıq qeydiyyat prosesində biz belə deyək, layihənin məzmununu məhz orada qeyd etdik ki, gənclər həqiqətən bu məzmuna baxıb bu əsaslarla layihədə iştirak etmək istəsinlər. Daha sonra bir sıra şəhərdə təbliğat işlərinə başladıq. Universitetlər olsun, kollecilər olsun və regionlar olan gənclərimiz olsun. Bildiyimiz kimi Gəncə şəhərində təhsil alan gənclərin əksəriyyəti region gəncləridir. Müəyyən belə deyək, kənar qərb regionlarından, digər regionlardan və
kəndlərdən gələn gənclərimizdir. Onlara həqiqətən layihə maraqlı gəldi və təbliğatdan sonra artıq onlar özləri layihəyə qoşulmaq istədilər və bizdən belə deyək, qeydiyyata necə qoşulmağı, necə başlamağı öyrəndilər. Biz isə onlara qeydiyyat prosesini izah etdik və gənclər qeydiyyatdan keçdi. Artıq inşallah məhz bu yaxın günlərdə müsahibə mərhələsi olacaq ki, gənclər müsahibə mərhələsinə dəvət olunacaq və müsahibə mərhələsindən uğurla keçən gənclər məhz forum iştirakçısı adını qazanacaqlar. Bayaq vurğuladınız ki, artıq 250 gənc müsahibə mərhələsinə qədər irəliyib və forumda iştirak hüququ qazanmaq üzrədir. Bəs burada say limiti varmı, yəni iştirakçılar arasında nə qədər limit qoyulub? Deməli, biz müsahibə mərhələsində, belə deyək, qeydiyyat prosesində say limiti qoymadıq. Onlar, yəni, kim, belə deyək, gənclərin hamısını istəyərdik ki, iştirak eləyək. Çünki bu, obşi regionu əhatə eləməli idi. Bizim də əsas istəyimiz buydu. Amma gənclərin, mən düşünürəm ki, mən şəhərdə təhsil alan, həqiqətən biznesə maraq olan gənclər məhz qoşuldular, qeydiyyatdan keçdilər. Çünki ümumi, belə deyək, marağı olmayan gənclər olsun və digər, belə deyək, yaş qrupu olsun, onlara maraqlı deyildi bu sahə və ola bilsin ki, məhz onu əsas götürərək qeydiyyatdan keçmədilər. Qeydiyyatdan keçən üzvlər isə əsasən bu sahəyə maraqlı olduğunu düşünürük ki, və bunun sonrasında da biz müsahibə mərhələsində olacaq və müsahibə mərhələsində artıq keçən 72 nəfər gənc forum iştirakçı adını qazanacaqlar və 15-16 fevral tarixlərində forumda iştirak edəcəklər. Mənim bir nüans maraqlıdır. Bu müraciət edənlər hansılar ki iştirakçı olacaqlar? Burada xanımlar daha çox üstünlük təşkil edir yoxsa bəylər? Valla, mən qeydiyyat linkinə elə bayaq baxdım bu verilişə gəlməmişdən əvvəl. Hal-hazırda göstəricidə düzdür, belə deyək, bəylər bir qədər üstünlük təşkil edir. Biz hətta onu, belə deyək, qeydiyyat prosesində bir faiz olaraq, göstərici olaraq da orada qeyd etmişik. Məhz artıq 55% belə deyək, bəylər, digər 45% isə xanımlar məhz layihədə iştirak edəcəklər. Nəticənin dəyişməsini gözləyirsinizmi sona qədər? Mən düşünürəm ki, yəni, bu nəticə belə də qalacaqdır. Çünki bəylərimiz həqiqətən biznes sahəsində daha çox maraqlıdırlar və hal-hazırda gördüyünüz kimi, yəni düzdür, xanımlarımız da bu sahədə maraqlıdırlar, biznes leydilərimiz çoxdur. Amma istər-istəməz sahibkarlıqdır, biznes sahəsidir. Məhz bu sahədə bəylərimiz daha aktiv iştirak edirlər. Nigar xanım, siz necə düşünürsünüz? Faiz göstəriciləri dəyişə bilərmi? Bir qadın dayanışması nümayiş elətdirərək mən düşünürəm ki, xeyr, qızlar daha çoxluq təşkil edəcəkdir və biz xüsusilə xanımlara daha çox üstünlük verəcəyik və bu Ruslan dediyi kimi 55% kişi və 45% xanımlar deyil də əksinə olacaq. Xanımlara üstünlük verəcəyik. Nəyə görə? Çünki düşünürəm ki, xanımların bu sahədə biliklərinin artırılması daha önəmlidir və ümumiyyətcə dövlət siyasətində də bu prioritetdir ki, xanım sahibkarlar, xanımların bu sahədə irəli çəkilməsi çox önəmlidir. Ümumi sahibkarlıq statistikasına baxsaq, təxminən 7%-ə qədər ölkədə sahibkar xanım var. Bu çox azdır və mən də bir xanım olaraq eyni zamanda həm də sahibkarlıqla məşğulam. Ona görə və gənc xanımlarımıza daha çox şans verəcəyik projedə. Ona görə üzrlü sayır Ruslan, nəticələr elə olmayacaq. İnşallah sizin proqnozlarınız doğrulda özünü. Bəs layihənin elə xanım olsun, oğlanlar olsun, bəylər olsun, gənclərə nə kimi faydası olacaq? Adından da göründüyü kimi mövzumuz sahibkarlıqdır, sahibkarlığın inkişafına hesablanıb. Layihənin qarşısına qoyduğu konkret məqsədlər var. Hansı ki, layihə yazılarkən biz artıq bunu hesablamışdıq və layihəni o cür təqdim etmişdik. Birinci məsələ odur ki, ümumiyyətcə sahibkarlıq fəaliyyəti nədir? Bəzən bu çox yanlış anlaşılır. Bəzən elə başa düşülür ki, bu çox asandır. Sadəcə nə var ki burada, hansısa addımlar atdım və mən artıq sahibkaram və s. Biz birincisi düzgün maarifləndirməni təşkil eləyəcəyik. İkincisi bizim forumun birinci günündə panellər olacaq. O panellərdə gənclərə imkanları göstərəcəyik. Dövlət tərəfindən hansı imkanlar var? Məsəl üçün, hansı agentliklər var? Hardan hansı dəstək almaq mümkündür və s. Üçüncü əsas vəzifəmiz bizim odur ki, onlara ilkin bizneslərini başlamaq üçün vacib bilikləri öyrədək. Forumun ikinci günündə ideyanın biznes layihəyə çevrilməsi, biznes planının yazılması və maliyyə savadlılığı təlimləri olacaq. Bunlar peşəkar təlimçilər tərəfindən səhərdən axşama kimi ümumi bir təlim olacaq və o təlimdə
gənclər ilkin bacarıqlar öyrənəcəklər ki, mənim ideyam var, amma ideya hələ ki bir şey ifadə etmir, ideyadır. Bunu layihəyə çevirmək, biznes layihəyə halına salmaq üçün hansı bilikləri bilməliyəm və nələrdən başlamalıyam. Bunları öyrədəcəyik və əlbəttə ki, biz region gənclərinə şans qazandıracaq ki, onlar uğurlu iş adamları, təcrübəli mütəxəssislərlə görüşsünlər, çünki adətən bu şəxslər paytaxtadır. Ona görə biz onlarla canlı ünsiyyət qurma şansı yaradacaq və inanırıq ki, seçimlərimizdə inşallah ki, çox ciddi yanaşacaq buna. Gələcəyin sahibkarlarını bir araya toplayırıq, o gəncləri və bu çox böyük bir şəbəkə deməkdir, networking deməkdir və gələcəkdə onlardan hər hansısa biri, bir neçəsi uğurlu sahibkar olarsa, onların əlaqəsini indidən qurmuş olacaq. Yəni, bilirsiniz, ümumiyyətcə networking çox önəmlidir biznes mühitində və təbii ki, tanışlıq, əlaqələrin qurulması, təcrübə mübadiləsi, yeni biliklər və s. layihənin belə deyək də fonudur. Nigar xanım, burada söhbəti dayandırmalıyıq, çünki sıra reklamlarında ardınca bu səhər qaldığı yerdən davam edəcək. Diqqətiniz bizdə olsun. Verilişimiz qaldığı yerdən davam edir. Ruslan, söz sizdədir. Siz bu barədə nə düşünürsünüz? Deməli, biz qeyd etdiyimiz kimi, region gənclər birinci sahibkarlıq forumu sırf gənclərin buradan maariflənməsini əsas götürmüşük və bildiyimiz kimi, Nigar xanım da qeyd etdi, regionda olan gənclər daha çox həmin biznesmenlərlə, sahibkarlarla görüşə bilmir. Onları səmimi şəkildə görüşdürmək və onların məsləhədə daha çox belə deyək də, savad bilik qazanmasını və öz ideyasını həyata keçirməsinin əhəmiyyətindən danışacağam. Və ilk öncə də qeyd edim ki, mən Odlar Ülkən Setmayibinin baş katibi olaraq və mənlə bir yerdə könüllərimiz bu layihənin təşkilində iştirak edəcəklər. Həqiqətən bu mənim üçün də və könüllər üçün də böyük uğur olacaq ki, mən sahibkarlıq forumunun təşkilində iştirak etmişik. Ümumiyyətlə, gənc olaraq da bu layihədə iştirak etmək və sahibkarlıqla bağlı bilik qazanmaq mənim üçün də çox vacibdir. Həmçinin digər könüllü dostlarımız üçün, həmkarlarımız üçün vacib bir amillərdəndir. Region sahibkarlarının forumunda əsasən gənclər, onların əsas maariflənməsi, onları belə deyə, layihədə iştirak edən təlimçilərin onlar üzərində təlim keçməsi, onların ideyaları və təkliflərini dinləməsi və ideya təkliflərini əsasən onlara müəyyən belə deyə, yol göstərmələri, tövsiyələrinin verilməsi əsas belə deyə, amillərdən biridir. Nigar xanım, bir sualımız da var ki, ideya kimə məxsusdur? Bu, biraz təvazükarlıqdan kənar olacaq, amma ideya mənə məxsusdur. Dediyim ki, mən özümün də kiçik sahibkarlıqla məşğulam və doğrudan da çox ciddi şəkildə dərk edirəm ki, sahibkarlıq bir dövlət üçün, dövlətin iqtisadiyyatı üçün nə deməkdir? Eyni zamanda ölkədə həyata keçirilən islahatlar, proqramlar da təbii ki, bizi həvəsləndirməmiş deyil. Ona görə də fikirləşdik ki, sahibkarlığın təşviq olunması gənclər arasında çox mühümdir və ilk addım olaraq da məhz bu forum layihəsini ərsəyə gətirdik. Başqa hansı hadisələr sizə bu forumu ərsəyə gətirmək stimul yaratdı? Dediyim kimi, mən özüm sahibkarlıqla məşğulam. Bunun nə qədər müddətdə artıq? Artıq 10-cu ildədik. 10-cu ildə çox gənc idim mən sahibkarlıqla, fəaliyyətlə başlayanda və mən bu fəaliyyətə başlayanda çox az bilgim var idi, yox dərəcəsində idi və bilmədən çarpışa-çarpışa, vuruşa-vuruşa çox çətin keçirmişdim bu mərhələni və mən istəyirəm ki, bugün bu ideyada olan gənclərə kömək edək. Elə olsun ki, onlar fəaliyyətə başlayanda, misal üçün, mənim etdiyim səhvləri etməsinlər. Onlar üçün daha rahat olsun addımlamaq, öz ideyalarını biznesi çevirərkən müəyyən məqamları daha rahat, mərhələləri daha rahat keçsinlər. Həm bu arqument var, dediyim kimi, həmçinin dövlət səviyyəsində bu sahədə çox ciddi işlər görülür. Təbii ki, bu da bizə stimul verir. Ona görə də biz həm və region gənclərinin çox ciddi ehtiyacı var buna. Yəni, onların həm maariflənməsi, həm sahibkarlığın mahiyyətini anlaması, öz ideyalarını layihəyə çevirmək təşəbbüslərinin formalaşması üçün çox önəmli olacağına inanırıq və ona görə də belə deyək də, bu kimi layihələr meydana gəlir. Daha öncə də belə təşəbbüslərimiz olmuşdu, baxmayaraq ki, bu bizdə prioritet sahə deyildi. Sahibkar olmaq istəyən gənclərlə müxtəlif Gəncədə fəaliyyət göstərən belə deyək, bu iqtisadiyyat, maliyyə sahəsində ixtisaslarla dərs keçə müəllimlərlə gənclər görüşdürmüşdük, amma 2019-2021-ci illərdə çox ciddi şəkildə bu sahədə çalışacaq.
Bəs bundan əvvəl qeyd elədiniz ki, olub layihələrimiz. Bəs bundan sonra hansı layihələr həyata keçirilməsi planlaşdırılır? Sahibkarlıq mövzusunda yəqin ki, forumla kifayətlənməyəcəyik. Bunun davamı olacaq. Biz düzdür də hələ öncədən bu haqda danışmaq istəmirdik, ancaq sual yerinə düşür. Biz gənc sahibkarlar klubu təsis eləyəcəyik Gəncədə. Hansı ki, qərb bölgəsində olan sahibkarlar özündə cəlb eləyəcək. Ora həm təcrübəli, həm də yeni başlayan sahibkarlar cəlb edəcəyik ki, onlar bir-birindən bir şeylər öyrənsinlər və daha təcrübəlilər digərlərinə dəstək ola bilsinlər. Bu davamlı olaraq 2 il müddətində düşünürük ki, bu sferada bir irəliləyişə səbəb olacaq. Digər sahələrdə isə bizim dediyim kimi könüllülük işinin təşviqi əsas prioritetimizdir. Biz bilirsiniz, ölkədə cəmi 7 təşkilat var ki, Avropa Könüllülük Xidmətindən akreditasiya sertifikatı alıbdır. O təşkilatlardan da biri bizik və təbii ki, bununla öyünməmiş deyilik və bu sahədə işimizi davam etdirəcəyik. Könüllülük sahəsində bizim Türkiyənin İzmir və İstanbul şəhərlərində layihələrimiz olacaq bu yaxınlarda. 1 apreldə bir isə yayalarındadır. 7 nəfərlik və 5 nəfərlik heyətlə təmsil olunacaq. Əlbəttə, könüllülərimizə üstünlük verəcəyik bu sahədə ki, onlar könüllülük xidmət göstərirlər, aktiv vətəndaşdırlar və deməli, hal-hazırda bilirsiniz, bu il Cənab Prezidentin sərəncamı ilə Nəsimi ilə elan olundu. Bundan bağlı çox böyük bir layihə üzərində çalışırıq. İnşallah ki, həyata keçəcək və mütləq Gəncədə də bir tədbir reallaşacaq. Və aktiv vətəndaşlıq deyə bir istiqamətimiz var. Hansı ki, gəncləri, cəmiyyəti narahat edən müxtəlif mövzulara toxunuruq. Bununla bağlı 2 düşərgə planlaşdırırıq və s. Baxaq, inşallah, layihələrimiz çoxdur. Düşünürük ki, 2 il ərzində prioritetlərimiz üzrə çox ciddi layihələrə yəni həyata keçirəcəyik. Ruslan, bəs layihələr ərəfəsində hansısa çətinliklərlə üzləşmisinizmi? Əslində, çətinliklə üzləşməmişik. Çünki çox fəal gənclərimiz var, çox şükür ki, və onlar həqiqətən özləri könüllü şəkildə fəaliyyət göstərmək istəyirlər və hətta o gənclərimiz çox tələbkardırlar. Məhz sakit durduqda artıq yeni bir layihə ətrafında çalışdıqda belə onlar bu layihənin belə deyə prosesin tez başlamasını istəyirlər və layihəyə belə deyə daha tez başlamağı və könüllülərlə işləməyi daha çox istəyirlər. Məhz buna görə də bizdə çətinlik olmayacağını düşünürəm. Çətinlik dedikdə isə başqa elə bir çətinlik düşünmürəm açıq. Bəs siz nə düşünürsünüz, Nigar xanım? Ruslan təqzib edəcəm. Mən düşünürəm ki, kifayət qədər çətinliklər olur. Çünki Gənclər Təşkilatı elə bir platformadır ki, burada təcrübəli, təcrübəsiz, o sahədə mütəxəssis olan və olmayan, biz buna çalışırıq fikir verməyik və bu region təşkilatı olduğuna görə mümkün qədər çox gənci əhatə etməyə çalışırıq. Əlbəttə ki, təcrübəsizlik problemləri yaşanır. Bəzən gənclərdə, indi düzdür Ruslan, dostlarını tərifləyəcəm, amma mən reallığı deyəcəm. Bəzən olur ki, gənclərdə bu öz üzərlərinə düşən öhdəliyə soyuqqanlı yanaşma məsələləri olur ki, bu bir mənalı şəkildə layihələrin icra olunmasında çətinlik yaradır. Elə Ruslan özünün də olub ki, öhdəliyində olan layihədə tutalım məsul şəxsləri müəyyən edib, amma onların işi icra etməməsinə görə Ruslanın üçün çox çətinlik yaranıb və o tək o prosesin öhdəsindən gəlməyə çalışıb. Ona görə təbii ki, bu məsələlər var. Amma biz gənclər təşkilatıyıq və gənclər təşkilatında çalışırıqsa, biz bunu başa düşürük. Mümkün qədər çalışırıq ki, bu kimin məqamlar olmasın. Öncədən gənclər daha çox maarifləndirməyə, məlumatlandırmağa, çox üzr istəyirəm, biz bəzən ifadə biraz kobud çıxa bilər, öyrətməyə çalışırıq. Amma bu reallıqdır. Və çalışırıq ki, bu şeylər olmasın ki, prosesin gedişatında çətinlik yaşamayaq. Ümumiyyətcə, dünyada heç harda elə bir proses yoxdur ki, orada çətinlik olmasın. Hər işin mütləq bir çətin tərəfi var və müsbət mənfi tərəfi var. Bu reallıqdır. Amma Ruslan dediyi kimi, o çox inanır ətrafındakı gənclərə və Ruslan özü çox qoçaq bir gəncdir, bacarıqlıdır. Ona görə çalışırıq ki, çiyin-çiyinə, əl-ələ bu işlərin öhdəsindən layiqincə gələk. Bəs gənclər olurmu ki, daimi hansı layihə olursa olsun orada iştirak etsin, bunun üçün can atsın? Çox olur. Hətta bu gənclər sektorunda belə bir deyim var ki,
bir qrup gənc var ki, fərqi yoxdur. Mən bayaq da müzakirəmizin əvvəlində dedim. Məzmun nədir, projenin mahiyyəti nədir? Aha, layihə var, həmən müraciət edir və iştirak etməyə cəhd edir. Hətta çalışır, xahiş edir ki, o projelərə qatılsın. Və biz təşkilat olaraq təbii ki, maksimum imkan yaratmağa çalışırıq. Amma bizim üçün prioritet odur ki, mövzuya uyğun gənclər seçilsin. Yəni, əgər layihənin hədəf qrupu düzgün seçilmirsə, layihənin nəticəsi ürək açan olmur. Elə bilin ki, boş zaman və pul itkisi olmuş olur. Ona görə hədəf qrupu çox önəmlidir. Niyə qoşulur bu layihə? Nə gözləyir? Gözləntisi nədir? Gənc bunu bilməlidir. Gənc sadəcə layihədir, gedim iki gün söhbət edərəm, dostlarımla görüşərəm, çekin edərəm, Facebookda şəkil paylaşaram. Bununla olmamalıdır. Kör təbii yanaşma. Bəli, kör təbii yanaşma olmamalıdır. Niyə gedirəm və bu iki günü nə üçün sərf edəcəm? Və ona görə də biz də çalışırıq ki, bu kimi gənclərə üstünlük verək. Amma dediyiniz qrup gənclər var. Bəs olubmu ki, hər hansı bir layihəyə nəticə qoyulsun, prioritetlər qoyulsun, lakin sonluq nəticə ürək açan olmasın? Bu zaman ruh düşkünlüyü yaranıbmı sizdə? Əlbəttə ki, öncədən planlaşdırdığımız dəqiq nəticələr var. Amma adətən layihələri hazırlayarkən bir risklər bölümü var orada. Biz orada o cümləni qeyd edirik ki, tutaq ki, biz gözləyirik ki, layihədə iştirak edənlərin 50%-i, misal üçün, öz biznesini quracaq. Misal üçün deyirəm bunu. Ola bilər ki, bu 50 olmasın, 30 olsun, 20 olsun və s. Dediyim ki, bu hədəf qrupunun seçilməsi var, kənar faktorlar var, mühit məsələsi var, motivasiya və s. səbəblərdən ola bilir. Belə olduğu halda, yox, mən deməzdim ki, biz həvəsdən düşürük. Daha növbəti layihədə daha diqqətli olmağa çalışırıq. Ötən layihədə nəyi boş buraxdıq ki, nəticə bu oldu və nəyi düzəltsək yaxşı olar. Amma təvazükarlıqdan kənar olsa da mən bunu deyəcəm və həmişə gənclərimizlə görüşlərdə də deyirik. Odlar Yurdu Təşkilatı həmişə keyfiyyət üzərində təşkil edir işini. Görüntü, kütlə, kəmiyyət önəm daşımır. O halda, o vaxt önəm daşıyır ki, bu keyfiyyətə təsir göstərməsin. Yəni, biz çalışırıq ki, həmişə nəticələrimiz, keyfiyyətimiz, iş fəaliyyətimizin keyfiyyəti ürək açan olsun və zaten bizi də sevdirən, təşkilat edən və bəlli bir imicimizi formalaşdıran yanaşmamız da məhz keyfiyyətə önəm verməyimizdir. Yekun olaraq bir sualımız da var. Bu layihəyə qoşulmaq üçün yaş məhdudiyyəti varmı? Bəli, yaş məhdudiyyəti 25 yaşa qədərdir. Bunu da məxsusi belə seçmişik, məhz o dediyimiz hədəf qrupunu müəyyən etmək üçün. Mən düşünürəm ki, gənclər artıq ali təhsil aldıqları illərdən etibarən fəaliyyətə başlamalıdırlar və artıq institutun son mərhələlərində qərar verməlidirlər. 25 yaşına qədər artıq insan bilməlidir ki, o nə edəcək və sahibkarlıq fəaliyyətində hətta ilk addımlarını belə atmalıdır. Düzdür, istisnalar çoxdur, amma ümumi statistikaya əsasən, məhz bu yaş mərhələsində nə isə dəyişə bilər. Sonraki mərhələ biraz gecikmiş mərhələ sayılır. Ona görə biz 25 yaşa qədər müəyyən etmişik. Düşünürük ki, 25 yaşa qədər biz bir şeyləri dəyişə bilərik, yönləndirə bilərik və s. Xatırladaq ki, studiyamızın qonaqları Odlar Yurdu Gənclər İctimai Birliyinin sədri Nigar Ələsgərova və həmin birliyin baş katibi Ruslan Vəliyevdir. Bir daha təşəkkür edirik. Çox sağ olun. Uğur olsun. İndi sıra reklamlarında ardınca verilişimiz qaldığı yerdən davam edəcək.